Gördüyünüz bu yer sanır bırakılış məntəqəsidir. Artıq bir neçə gündür ki, burada yük maşınları növbə gözləyir. Növbədə olan maşınların sayı 2200-dən çoxdur. Yaranan problem isə Azərbaycan tərəfdə yox, Rusiya tərəfdədir. Kilometrlərlə məsafədə düzülmüş yük maşınları sərhədi keçmək üçün növbə gözləyir. Sürücülər günlərdir burada qalıb. Tıxac 20 kilometrdən çox uzanır. Sürücülərin əksəriyyəti başqa ölkədən gəlib Azərbaycandan keçənlərdir. Bildik, bu genelisi yedu Sturzi. Mən Türkiyədən Rusiyaya gedirəm. Xüsusi təyinatlı avtomobildə beton hazırlamaq üçün nasos aparıram. Bizim burada belə saxlanılmağımız yük daşıma qaydalarına ziddir. Çünki burada yatacaq və qidalanmağa heç bir şərait yoxdur. 6 gündür ki, buradayam. Bütün sənədlərim yerində olsa da sərhədçilər məni buraxmır. Problem Azərbaycan tərəfində yox, Rusiya tərəfindədir. Mən Türkiyədən Kazakistana tekstil getiriyorum. Mən aşağı yukarı 6 sənədən beri bu yoldayım. Məsələ ilə bağlı Dövlət Gömrük Komitəsinin Samur Buraxılış Məntəqəsinin baş inspektoru Pərviz Eyvazov bildirdi ki, son vaxtlarda yük və tranzit daşımaları çoxalır. Azərbaycanın Samur Sərhəd Buraxılış Məntəqəsi gücləndirilmiş iş rejimində işləsə də, problem qonşu ölkənin gömrük postunda yaşanır. Sıxlığın tez bir zamanda aradan qaldırılması üçün və sərhəd keçmə prosesini sürətləndirilməsi üçün Dövlət Gömrük Komitəsinin aidiyyatı strukturları qarşı tərəflə müntəzəm danışıqlar və müzakirələr aparır. O da bildirildi ki, Dağıstan Respublikasının yaraq qazmalar postunda bütün yük avtomobillərinə ciddi yoxlamalar aparılır. Bu da ləngimələrə səbəb olur. Emin Kərimov, Müşabə Mikayıl qızı, Çingiz Qədimov, Dünya TV.